Bu virüs daha çox meyil edir tənəffüs yollarına, tənəffüs sistemini çöktürür ilk növbədə. Əgər xəstə virusa yoluxubsa və müalicə alıbsa, artıq testləri negativdirsə, evə buraxılırsa, hətta bundan sonra da bir iki həftə ona nəzarət olunmalıdır, ən azından. Xəstəyə nəzarət olunmalıdır. Və xanım çox gözəl sual verdi, çünki mən buna qabartmaq istəyirdim bu mövzunu. Bu zaman bilirsiniz ki, tənəffüs yollarında müəyyən zədələr, müəyyən izlər qoya bilər bu. Müəyyən yapışqanlıq, skar toxuması, alveollarda olan kiçilmə falan yarada bilir. Müəyyən müddət üçün. Bəli. Əgər burada müəyyən müddəti baxır fərdə, əgər hər hansı bir yaşlı insandırsa və yaxud ki, yanaşı bir problemləri varsa, toparlaması üçün mütləq reabilitasiya almalıdır. Reabilitasiya alsa, daha az fəsad ola bilər ki, artıq hiss eləməsin, məsələn, təngi nəfəslik və yaxud da ki, hər hansı bir tənəffüs sistemində tez başqa bir infeksiyanın, məsələn, pneumoniyadı, məsələn, ola bilər ki, daha meyilli olsun, tez buna alüdə olmasına, məsələn. Amma reabilitasiya olarsa, ağciyərin həyat tutumu tam normallaşarsa və xəstənin tənəffüs əzələləri tam bərpa olarsa, əlbəttə ki, çox yaxşı olar.